Salam aleyküm əziz müştərilərimiz. Bugün yeni Yasamalda əlim yanında satılan çotaq full əşyalı bir mənzilə sizə tanış edəcəm. Əziz əzizlərimiz, mənzilimiz təcili satılmalıdır. Mənzilə nə görürsünüz, mənzil üzərində veriləcək. Mənzilin ümumi sahəsi 70 kvadrat metrdir. Albalı uşaq bağçasının düz yanındadır. 19 mərtəbəli bina 13-cü mərtəbəsində yerləşir. Full təmirlidir. Bütün əşyalar da yığılıb. Nə görürsünüz, mənzil üzərində veriləcək. Deməli, əzizlərimiz, qısa olaraq mənzili sizə göstərim. Mənzil Yeni Yasamalda Əsəd Əhmədov küçəsində Alba Uşaq Bağçasının düz yanında yerləşir. Bura giriş hissəsidir. Gördüyünüz bura mənzilimizin giriş hissəsidir. Tam təmirlidir. Çox qısa müddətdə yaşayış olur. Bura hol hissəsidir, dəhlizdir. Hamısını sizə göstərim. Mənzilə daxil olan kimi mənzilimiz də sol hissədə sanitar bizi qarşılayır. Sistem kombidi. Mənzilimiz tam əşyalı satılır. 2 otaqda birdən 2-yə düzəli pervis verir. Bütün otaqlarında, mətbəxində də pəncərə var. Gözəl dəhliz mebeli deyilir. Gördüyünüz kimi. Daxil olaq ilk otağımıza. Bura mənzilimizin yataq otağıdır. Yəni birinci otağıdır. Yeni Yasamalda Albalı Uşaq Bağçasının düz yanında yerləşir. Ana yoldan daxil olaraq təxmini bir 10 saniyə mənzil məhəlləsinə çatmaq olur. Yəni, ana yolun düz qırağındadır. Bir balaca aşağıda 194 nömrəli avtobusunun keçdiyi ana yol var. Onun olaraq mənzilin birinci otağını göstərim. Tavanda hündürlüyü 2 fart qədər yetərlidir. Döşəməsi parketdir, keyfiyyətli parketdir. Qeyd edeyim, stil sistemi də görürsünüz. Kondisioner və s. hər şey qoyulub. Tam əşyalı satılır. Günəş görən mənzildir. Gördüyünüz kimi bütün otaqlarında günəş düşür. İndi digər otaqlarını da göstərəcəm. 70 kvadrat metrdir. 19 mərtəbəli bina 13-cü mərtəbəsində yerləşir. Sənədlər qaydasında alqı-satqı qeyd tam yararlıdır. Keçən mənzilimizin zalı ilə də tanış edeyim. Zala keçməzdən öncə bir dənə mənzilimizin giriş hissəsini və s. holunu da sizə göstərim. Daxil olaq mənzilimizin zalına. Bura mənzilimizin zalıdır. Çox geniş bir zal var. Döşəməsi parketdir. İsti sistemi radiatorlar görürsünüz. Kombidir. Zal da genişliyi kifayət qədər yetərlidir. Gördüyünüz kimi. Buranda döşəməsi bir daha qeyd edirəm. Parketdir. Nə görürsünüz mənzilin üzərində veriləcək? Full əşyalı satılır. 2 otaqdır. Birdən 2-yə düzəlmək. 2 otaq. 19 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Sürətliliklər və s. hər şey var. İnfrastruktur olan bir yerdədir. Bağça, məktəb, böyük marketlər və s. hər bir şərait var. İnfrastruktur lazım olan bütün obyektlər mənzilimizin düz yanındadır. Bura mənzilimizin mətbəxidir. Kifayət qədər sahibsiz olan bir mətbəxdir. Gördüyünüz kimi xanımlarımız, yəni burada tamamilə rahatlıqla öz mətbəx işlərini həyata keçirdə bilərlər. Bütün elektronik əşyalar da qoyulub. Deməli, əzizlərimiz, bir də ümumi məlumat vermək istəyirəm. Mənzilimiz Yeni Yasamalı Əsəd Əhmədov küçəsində Albalı Uşaq Bağçasının yanında yerləşir. Mənzilimiz 70 kvadrat metr 2 otaqda, birdən 2-yə düzəlmə tam əşyalı satılır. 19 mərtəbəli bina 13-cü mərtəbəsindədir. 70 kvadrat metrdir. Tam əşyalı 85.000 manata ilkin qiymətidir. Əzizlərimiz, bir daha qeyd edirəm. Mənzilimizin ilkin qiyməti 85.000 manatdır. Mənzil haqqında ciddi fikir olanlar zəhmət olmasa qeyd etdiyim nömrələrinə əlaqə saxlasınlar. Biz izlədiyiniz üçün təşəkkür edirəm.